Alanya'da yay istirahatli 5'te 5 programı bu vakla başladı. Akşamınız hayır olsun değerli televizyon tamaşaçıları. Yine de her bir kesi ekran karşısına çağıracak, davet edecek. Çünkü bu efir 2 saat ərzində size hoş təsir bağışlayan bir efirdir. Ve her bir kez istir ki, zaur gelsin, qonaqları olsun ve güzel çağır ve güzel eğlenme dolu bir program. Belə deyək, hörmətli bizə baxan televiziya tamaşaçıları, bəlkə qonaq getmişsiniz, bəlkə də belə deyək, yol üstü, maşında belə baxırsınız bizə və yaxud da dost tanışınıza, qohum-əqrabanıza söyləyə bilərsiniz ki, 5-də 5 Alanyadadır. Bilmirəm, xəbəriniz var yoxsa yox, artıq bir həftə biz Alanyaya ezam olmuşuq. Niyə məhz buraya? Bir az sonra gələn qonağımız təbii ki, Hüseyin Bey'den bunu soracağız en başlıca sebebini. Ve kimlerdi bugünün konakları? Alkışlarınızla davet edek. Azerbaycan Respublikası'nın emekleri artisti Adalet Şirov gelir. Hoş gördük. Hoş gördük. Şirov, hoş gelmişsiniz. Çok sağ olun. Güzel mekanda necə olmalıdır, elə hoş olmalıdır. Həmişə studiya, həmişə bağlı mekan, ama istedik ki açıq hava, akşam şovsu belə də olmalıdır. Elbette. Alanya'da ilk defa edirsiniz yoxsa? İlk defa da Alanya'da. Mən de ilk defa. Birinci gündən doğrudan da elə hoşuma geldi. Biraz musiqi səsini azaldıq. Maşallah. Ədalət. Çok sağ ol. Nəcəb xarici ölkələri qarış-qarış gezən Ədalət Şirov Alanya'da ilk defa. Bu tarafa semtin düşmemiştir. Bu tarafa düşmemiştir zar. Mesela için Türkiye'de biz birçok yerde olmuşuz. İstanbul'du, Ankara'dı, Antalya'dı, Belek'ti, Kemer'di, Kundu'du. Yani çok gezmişim ve birinci defa da Alanya'dayım. Valla doğrudan da çok hoşuma geldi. Belki de ekran karşısında olan tamaşaçılarımız da bunu təsdiq edəcək. Çoxu belki de bilmirdi ki burada böyle bir abhavalı, böyle bir istirahat zonası var. Biz istirahat yanında Antalya yadımıza düşür, Bodrum yadımıza düşür. Tamamıyla doğrudur. Ona bakmayarak Antalya'dan buraya... Bizcə saat yarım yoldu. Özdə gedirsən yolda maşallah yani mənzərə o qədərdir ki adam heç darıxmır belə deyək. Amma bir şey deyim ədalət bilmirəm yolda gələndə müşahidə etdiniz ümumiyyətlə indi Alanya'da olanda bura çox yaşlılıq Antalya'ya nisbətən çox həddən artıq çox yaşlılıq və bu məkanda mən mənə hər şeyi göstərdilər valla çox xoşuma gəldi. Mən çox istərdim ki Bakıda da belə bir məkan olsun və yüksək səviyyədə yani bura girdin ve her şeyi unudursan, her şeyde var maşallah, mesela kafeler var, bunun havuzu var, bunun security'si var, sonra ne diyeyim, yani her şey, dükkanlar var. İstirahat etmek için Alanya'nı seçmeyi lazım. Bəli. Bəsalam. Dəvət edək digər qonağımızı, Azərbaycan Respublikasının əməkdar artisti Zöhrə Abdullayeva gəlib, hoş gəlib. Zöhrə xanım siz de hoş geldiniz. Mikrofonu götürün, açın mikrofonu. Açın. Zöhrə xanım, ümumiyyətlə yol yoldaşlığı süperdir Ədalət bəy. Sizinlə ilk dəfə mən yol yoldaşı oluram. Amma Zöhrə xanımın yol yoldaşlığını bir neçə il öncə mən görmüşəm, bilmişəm. Hər dəfə deyir, zar bir uzağa bir gedək də uzağa gəzməyə. Gətirdi artıq Alanyadasan. Bakıdan neçə min kilometr. Hoş gəlmişsiniz. Çox sağ olun. Bugün biz gözəl Alanyadayıq. Mən dəfələrlə olmuşam. 5-6 dəfə olmuşam bu şəhərdə. Çox bəyənirəm. Havasını, suyunu, dənizini, dağını, qumunu. Alanyada hər şey var. Dağda var, dənizdə var, meşəsi də var. Çayı da var eşitdiyimə görə. Axar bulaqları. Şəlaləsi də var. Yəni, sabah gedəcəyik oranı. İnşallah. İnşallah. Daha bir qonağımız da gəlib, xoş gəlib, səfa gətirib. Onu biz belə deyək, bu qonaqlarımız kimi dəvət etdik. Dedik ki, gedək birbaşa Alanyada. Təmiz hava, açıq səma, gözəl bir məkan. Gəl Damla, gedək bizlə. Və gəlsin Damla, alqışlar olsun Damlanın şərəfinə. Hoş gəlmişsiniz Damla. Çox sağ olun, təşəkkür edirəm. İndi cəmaat bilmirəm, inanır, inanmır. Bunlar bəlkə də deyir, Bakıda bir yer tapıblar, orada çəkirlər. Yox, bura Alanya. Ben de açım sirri deyim de, mənim bu bir montajdır. Yelə deyim, yani Ədalət inanarlar. Biz Xəzər telekanalında bir məkanda, yani yalandan dekor qurmuşuq.
Bu kadar dekor olar rəhmətliyin oğlu. Alanya'da ümumiyyətlə belə deyək, hər bir an-ba-an çəkilişləri sizə təqdim edirik. Hörmətli tamaşaçılar, baxacaqsınız bu verilişdə də. Haralarda olduq, haraları gəzdik. Ədalət bilmirəm, Alanya'da ilk dəfə olmuşsan, özü də az müddət. Dünən gəldiniz, dünən. Biz dünən gəldik. Dünən gəldiniz, gəzməmişsiniz, amma biz çıxdıq yuxarı. Haraydı, o, lap yuxarı dağın başına çıxdıq, oradan bütün... Öyle dünən Alanya, biz Kızılkale'deydi. Ayağımızın altındaydı. Kız Kulesi. Kızılkale'deydi biz. Kız Kulesi yoksa? Böyle. Kızıl Kule. Hı-hı. Oradaydık biz ve ben sana diyeyim Zaur, indi ben onu istiyordum qeyd eləyəm ki, hele bu kadar müğənni heç vaxt harici ölkədə bu böyle verilişdə çəkilmiyor. Olmamışdı, bəli, doğrudan. Bəli. Buna görə də biz təşəkkürümüzü bildirək bizim sponsorumuza. Dəvət edək Hüseyin Gülseren İnşaat Mühendisi. HMH qrupunun yönetim kurulu başkanını. Hoş gelip sefa getirip. Siz de hoş gelmişsiniz. Ədalət Bey yanında eləşin. Hoş gördük. Hüseyin Bey, keyfimiz yaxşıdır. Çok sağ olun. Bir hafta ərzində ezam olunduq. Xəzər televiziyası olarak, müğənnilər olarak bir yerde Bakıdan geldik ve hoş təsir bağışladı. Alanya güzel imiş. Evet, biz çok memnun olduk sizleri burada ağırlamaktan. Kardeş ülkemiz Azerbaycan'dan sizleri, çok değerli misafirlerimizi misafir etmekten mutlu olduk. Aşağı yukarı 4-5 gündür çok güzel vakitler geçiriyoruz. Hepinize teşekkürler. Alanya, ümumiyyətlə, necə bir məkandı, necə bir yerdi? Biraz ekran karşısında olan tamaşaçılarımızın belki de xəbəri yoxdur. Çünkü bayağı Ədalət bəylə söhbət edəndə də mən onu dedim. Həmişə belə deyək, Antalya, Bodrum, Kəmər, Bələk, ama Alanya... Neyse bir mekanda onu da biraz tarif edelim tamaşaçılarımız için. Alanya'nın tarihi çok eski. 3000 yıllık bir tarihi var. Coğrafi olarak da Antalya merkeze aşağı yukarı 130 kilometre mesafede. Bakü'den kışın, yazın sürekli Antalya'ya uçabilirler. Bir başa Bakü, evet, Antalya. Evet. Türkiye'nin güneyinde, Kıbrıs'ın kuzeyinde tarifi herhalde bu şekilde kolay olmuştur. İki tane havalimanımız var. Ulaşım çok pratik, transferler çok pratik. Eğer ulaşmayı zor bulanlar varsa bizi arasınlar, hemen getiririz kendilerini. Hayat terzi necədir buranın? Alanya'da hayat 365 gün yaşanır. Sadece bir tatil bölgesi değil burası. Bizim ve diğer inşaat firmalarının ev sahibi yapmış olduğu 70 farklı ülkeden insanlar burada rahat ve huzur bir şekilde yaşıyorlar. Alanya aynı zamanda ekonomik bir şehir. Yaşamış olduğumuz yerde gıda, ev, her türlü şeyler ekonomiktir, pahalı değildir. Hayat burada ucuzdur. Birçok aktivite ulaşmak çok kolay. Hem Maldivler gibi sakin bir sahili, hem de Bakü merkez gibi, İstanbul merkez gibi hareketli bir şehir merkezi vardır. Burada yaşayanlar sadece tatil değil, dediğim gibi 365 gün rahat ve huzur içerisinde yaşayabilirler. Çok sağ olun ki bizi davet ettiniz. Biz de gelip gördük buraları. Teşekkür ederiz. Ədalət müəllim, Ədalət bəy, buyurun güzel bir ifa ile giriş edek. Gelsin. Oxsun Ədalət Şirov, birbaşa Alanya'dan. Bütün dünyaya yayımlanır Xəzər televiziyası, Alanya'nın televiziyası olarak. Dəm olmuşam ay güzel, gözleri xumar olmuşam ay güzel. Dəm olmuşam ay güzel, gözleri xumar olmuşam ay güzel. Əzizim ağ barama, saçını çok darama. Əzizim ağ barama, saçını çok darama. Mənim könlüm səndədir, özgəsini arama. Ay mənim könlüm səndədir, özgəsini arama. Dəm olmuşam ay güzel, gözleri xumar olmuşam ay güzel. Dəm olmuşam ay güzel, gözleri xumar olmuşam ay güzel. Gözleri xumar olmuşam ay güzel. Dağların yastı yolu, su basıp kesti yolu. Dağların yastı yolu, su basıp kesti yolu. İste
istedim size gelem, namertler kesti yolu. Ben istedim size gelem, namertler kesti yolu. Dem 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 olmuşam ay güzel, gözleri kumar olmuşam ay güzel. Dem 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 olmuşam ay güzel, gözleri kumar olmuşam ay güzel. Sözüm var deyim sana, ne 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 gidip deme. Ay sözüm var deyim sana, ne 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 gidip deme. Dem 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 olmuşam ay güzel, gözleri kumar olmuşam ay güzel. Dem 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 olmuşam ay güzel, gözleri kumar olmuşam ay güzel. Serhoş olmuşam ay güzel. Bravo. Şurova eşk olsun. Azərbaycan Respublikasının, biraz mənim səsimi qaldırardınız, xahiş edərdik. Əməkdar artisti və gözəl nəğmə. Bu çoxdan ifası da Ədalət. Bəli, hə, artıq bir 30-40 ilin yox, o vaxtı oxuyublar ara mahnısıdır belə deməli. Aha. Biz onu yada saldıq. Və aranjman da təzələdi. Aranjman təzə elədi və nəfəs də təzə şükürüm. Həmişə belə ifalar tapırsınız. Məsələn, belə deyək ki, Allah qəni qəni rəhmət etsin xalq şairimiz Zəlimxan müəllimin sözlərinə. Bəli, bu yaşıl ağacın altı bizim. Necə bu aşıq havası Ədalət Şükürov? Vallı nə bilim, belə, belə bizim bir dostumuz, sənin də yaxın dostun, aha, Aşıq Telli. Aha. Aşıq Telli oturmuşduq Moskvada. Pünhan bizim gözəl tam adamımız. Bir il güzel sonra muğam oxusan ona çaşıb qalmaram. Hə. Vallahi, hə, oturduq, nəsə dedilər, Ədalət, bəlkə oxuyasan və öz belə deyək də tərzində, tərzimizdə onu, aha, ifa elədik və yəni gözəl alındı. Alındı. Gözəl məclislərdə də, tədbirlərdə baxıram ki, oxuyursunuz ifanı. Bəli, ifanım. Bəli. Və Allah qəni qəni rəhmət eləsin. Bizim gözəl sənətkarımız kim? Mən onu da mahnısını ifa elədim. Qədrini kim bilər? Ha, kimdir? Kim Məhəmməd Barbağırzadə. Mən Azərbaycana təzə-təzə gələndə. Riyət ortağı Zöhrə xanım idi. Tamamilə doğru. Mən Azərbaycana təzə-təzə gələndə Məhəmməd Bağır rəhmətli, mən, Avtandil İsrafilov, biz hamımız getmişdik Xızıda çəkilişə. Bax, orada tanış olmuşdum. Hmm. Və o mahnını da mən yada saldım. Yeni aranjmanda ifa elədim. Zöhrə xanım, keyfiniz necədir? Xoşunuza gəlir ümumiyyətlə gəzintilər? Çox bəyənirəm. Hı-hı. Əsas da bu evləri. Evləri. Gəlsən buradan bir ev alaq Hüseyn bəyə deyək. Alaq da. Münasib qiymətə sizə ev versin. Alaq, çox bəyənmişəm. Ədalət bəyə, hər bir kəsin evi olmalıdır. Türklər demişkən, kəndi evisi. Amma bir şey də var ki, hər bir yerdə, hər bir ölkədə ümumiyyətlə bu cürə mənzil almalıdır mı, yoxsa? Bilirsiniz, mən sizə deyim, deyirlər ki, dişin ağrıyır. Çək qutar, qonşun pisdi köç qutar. Bura elə bir yerdir ki, burada aldım və köçməyə heç ehtiyac da yoxdur, heç lazım da olmayacaq. Və çox böyük məmuniyyətlə mən burada çox istəyərdim əlbəttə ki, bir mənzil alam və mənzilim olsun. Birincisi can rahatlığı, ikincisi təhlükəsizlik yüksək səviyyədədir. Və 100% bilirsən ki, sən balaca uşağın varsa, həyətdə oynayacaq. Burada həyətə buraxsan, ona heç bir şey... Bir şey də var, Ədalət bəy, yəni burada evi aldın, gəldin məsələn, bir ay, iki ay qaldın. Qalın aylarda kirayə verəcəksən 500 manata bizim pullar. Bir şey deyim ki, Alanyanı biz yəni ilk dəfə gəlib görürük, amma biz oteldə bir aqsaqqal deyək də, belə deyək, bir 50-60 yaşı olar, yoxsa az olardı. Deyir, gəlirəm ildə iki dəfə, özü də bir ay gəlib istirahət edirəm. Deyirəm, niyə məhz Alanyanı? Deyirəm, Alanya mənim üçün çox doğmadı. Buranın yaşıllığı, buranın havası, təmiz havası mənim çox xoşuma gəlir. Zaur, ümumiyyətlə Türkiyə doğmadı. Bir ağacın köküdür, biz də onun dallarıyıq, yəni budaqlarıyıq. Dini dinimizdən, dili dilimizdən.
xasiyyəti xasiyyətimizdən. Ona görə də Türkiyədə yaşamaq özləri demişəm kolaydır. Damla xanım, ümumiyyətlə ən çox siz Rusiyaya, Moskvaya, o ərazilərə çox üst tutursunuz. Amma Türkiyəyə yəqin istirahətdən istirahətə. Bəli, İstanbulda olmuşam mən bir tək. Fikirləşirdim ki... Alanya'da olmamışdınız. Bəli, olmamışdım. Düşünürdüm ki, elə İstanbul qədər gözəl olacaq. Amma mən inanmazdım ki, Alanya İstanbuldan da gözəl imiş. Çünki o qədər yaşıllıq var. İnsanın gözünü oxşur. Bayaq yol gələndə fikirləşirdim ki, sanki bizdə Axsu, sonra Şamaxı yol gedəndə necə bütün yaşıllıq olur, ağaçlar, dağlıqlar. Sanki mənə biraz oraları xatırlatdı ki, elə bil ki, bütünlüklə şəhər meşədən ibarətdir. Ən çox da bu palma ağacları, özümə də çox təəccüblü gəldi ki, bu ağaclardan çox əkilib burada. Burada doğrudan bəli, çoxdur. Və təbiəti də o qədər gözəlləşdirib ki, və bəyənməmək qeyri-mümkündür. Allah hamımıza halal rozu bolluca yetirsin. Və bütün sənətçilərimiz gələb eyni binadan eyvallah burada yaşayaq, inşallah. Damla, indi sənə imkan verəcəyim ki, bir gözəl ifa təqdim edəsən, yəqin daraq olacaq o. Nə daraqdır o? Sözlər İlçin Məhərrəmov, musiqi Ruslan Səfəroğlu, darağımla saçlarını darama. Yəni mən darağımla mənim darağımdan, bəli, sən saçlarını darama. Darama, maraqlı. Bu mahnını özü çox istəyirlər. Məndən hər dəfə, yəni radioda istəyirlər bu mahnını. Hətta efirə gələndə 5-də 5 orada da deyirdilər ki, Dabla bu mahnını oxu. Nə var burada sözlər? Sadəcə olaraq, belə deyək, bir evli ikən və bir yerdə yaşayan sevgililərin ayrılıqdan sonra bir-birlərinə dedikləri kəlmədir. Sən də bilirsən, ne hardan oxumaq lazımdır, bəli, yəni, nədən oxumaq lazımdır. O daraqda mənim əllərimi hiss edəcəksən. Che bella cosa, oi. Una giornata sole, che scelta, un'aria serena, una tempesta. Kapısını otağımızın
beni unutma. İstersen eğer unut kokusunu yatağımızın. Sen beni unutma. İstersen eğer açma kapısını otağımızın. Sen beni unutma. İstersen eğer unut kokusunu yatağımızın. Damla, güzel ifaya göre eşk olsun. Teşekkür ederim. Alanya'dan çekilişimiz 5'te 5. Artık neçe günlerdir buradan bu mekandan təqdim olunur değerli televiziya tamaşaçıları. Ve biz fikirləşdik ki, yani Hüseyin Bey bizden danışanda, bizi dəvət edəndə dedi ki, fərqli olacaq, maraqlı olacaq bizi. Həmişə studiya, yani kapalı bir şərait. Ama çöl şəraitində o yani belə bir verişin ayrı bir özelliği, gözəlliyi var. Hüseyin Bey, siz Bakıda oldunuz və bəyan edim ki, HMH-nin baş ofisi açıldı Bakı şəhərində. Ümumiyyətlə, maraq necə oldu? Açın mikrofonu. Aha. İki ay önce açtık biz Bakı ofisimizi, HMH Bakı olarak. Çok çok memnunuz. İnsanlardan çok büyük bir ilgi var. Daha yeni açmış olmamıza rağmen bizim orada iki tane iş kolumuz var. Hem inşaat, emlak. Hem de sağlık turizmi, Medi Global olarak bir 10 tane hastamızı Türkiye'ye getirdik, tedavi süreçlerine başladık, muayenelerine başladık. İnşaat olarak da satışlarımız iyi gidiyor, inşallah daha iyi olacak. Ya benim umduğumun çok çok üzerinde bir ilgi oldu, bundan dolayı çok mutluyum. Ayrıca şunu da söylemek istiyorum, bir Türk olarak ben Bakü'ye gidince gurur duydum. Yani mükemmel bir şehir, orayı yönetenler
çok çok güzel bir şehir oluşturmuşlar. Hem 80-100 yıllık binaları korumuşlar, hem modern binalar yapmışlar. Bence çok güzel bir sentez. Bunun için hem yönetenleri tebrik ediyorum, hem de Bakü'de yaşayan herkesin çok şanslı olduğunu bilmesini istiyorum. Yani dünyada 25 ülkeye gittim işim icabı. Bakü'ye gidince gerçekten gurur duydum, tebrik ediyorum. Biz yani gezdik neçe gün ərzində sizin belə deyək təmir etdiyiniz, tikdiyiniz binaları gördük. Təmir yüksək səviyyədə. Bunun içərisində həmçinin də mebellər. Və ümumiyyətlə bu satışlar necədir? Nəqdi yoxsa yəni kredit yolu ilə necə almaq mümkündür ümumiyyətlə? Biz evlərimizi tasarlarkən öncəliklə insanların ihtiyaclarını düşünüyoruz. Zamanımızda stresin çok yüksek olduğu, insanların zor para kazandığı, artık huzur ve mutluluk içinde yaşamak istediği bir dönemdeyiz. Onun için ihtiyaçları nedir düşünüyoruz. Spor yapmak istiyorlar, eğlenmek istiyorlar, dinlenmek istiyorlar, güvenli ve huzurlu bir yerde yaşamak istiyorlar ve asla tadilatla uğraşmak istemiyorlar. Hı hı. Hiç kimse artık evine eline fırça alıp bir boyacıyı sokmak istemiyor ki ben de öyleyim ki çok zor bir şey. Biz onun için bütün evlerimizi tadilatlı, dekorasyonlu olarak veriyoruz. İsteyenlere mutfak malzemelerini, mobilyalarını, her şeyini takdim ediyoruz. Tabiri caizse sadece diş fırçasını alıp gelip oturabilirler. Ödeme ile alakalı da çok büyük kolaylıklar var. Türkiye'de mortgage sistemi Azerbaycanlı kardeşlerimize de uygulanıyor. %50'sini peşin ödedikten sonra 60 aya kadar taksit ile, faiz ile alabiliyorlar. Eğer bankadan almak istemezler ise Toroslara gelirler. Biz 24 aya kadar kendilerine ödeme imkanı sağlıyoruz. Bu şekilde hızlı, basit bir şekilde ev sahibi olabilirler. Ayrıca şunu da söylemek istiyorum. Türkiye'de tapu kanunu çok güçlü bir kanun. Ev alan insanın haklarının %100 korunduğu bir sistemimiz var. Rahat bir şekilde, huzurlu bir şekilde tapularını alıp evlerini kullanabilirler. Mübarek olsun. Teşekkürler. Damla, hem de gelişin klip çekilişine kadar değiştiğime göre. Ha? Hansı mahnıya klip çekeceksiniz Alanya'da? Dediniz bu, gitmişken elə qoy klip də çəkim. Bəli, gəlmişkən dediyi bir klip də ekranlaşdıraq. Buranın mənzərəsi həqiqətən çox xoşumuza gəldi. Dinamik bir mahnıdır. Artıq yayın, bəli, nəbzinə uyğun bir mahnıdır. DJ Roşkanın musiqisidir, yeni Rektor sözlər. Rektor kimdir? Deyli. Deyli'dir, ha. Cavid Oruclu Deyli. Mənim çox yaxın dostum və eyni zamanda sizin televiziya əməkdaşınız. O çəkəcək. Bəli, Deyli ekranlaşdıracaq klipi. Ne sabah üçündə artıq hazırlıqları başlamışıq, məkanları seçmişik. Bugün bütün günü qaça-qaçda olmuşuq. İnşallah ki, ona görə bəs Alanya ilə tanış oldum mən. Çünki bugün bir çox məkanlara baxdıq, gözdən keçirdik, gördük ki, doğrudan da gözəl məkanlar saymaqla bitməz. Və sabahlarım Alanya'nın gözəl görüntülərini biz artıq ekranlaşdıracaq, bəli, klip çəkiləcək. Zöhrə xanım shoppingi xoşlayır mənə elə ki. Buradan gedib çıxanda Antalya'ya, Antalya'dan da İstanbul'a, Bakı'ya hala dönüş yoktu ha? Yoksa? Alanya'da shopping eləmirəm ki. Yok, İstanbul'a. Yoksa bir Bakı'ya döneceksiniz. Shopping Avrupa'dan eləyirəm. Avrupa'dan yani. En çok yani hansı ülkeye üst tursuz shopping için? London, İtalya. Giyimlerimiz oradan da hamısı. Zöhrə xanım, gəlin. Gəlin oxuyun, gözəl bir nəğmə təqdim edin. Amma cavan müğənnilərə bugün məsləhət gördü. Nəyi? Və bir böyük kimi də getdi onlarla bir yerdə. Və cavan müğənnilər... Nəsə aldı buradan? Ha? Gəlsin ifa, Zöhrə xanımın ifası. Alqışlar olsun. Şirin şirin dil mənimdir, şirin şirin dil mənimdir, mənimdir. O şənlikdə, bu şənlikdə şirin şirin dil mənimdir, şirin şirin dil mənimdir, mənimdir. Ötmə bayquş çəməndə, çəmənlikdə, çəmənlikdə. Mən bülbüləm, gül mənim, gül mənim, gül mənim. Mən bülbüləm, gül mənim.
yaşlarım çağlarım benim çağlayar. Sensiz könlüm ağlar benim, gözyaşlarım çağlarım benim, gözyaşlarım çağlarım benim çağlayar. Azərbaycan Respublikası Əməkdar Artisti Zöhrə Abdullayeva. Ədalət bilməm qulaq astım. Eşidə bildin nə dedi? Deyir bu oynamağa kötak düşür. Təşəkkürümüzü bildirək sponsorlarımıza. Bizim baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir fəaliyyət göstərir. Keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan Metak plastik borları Alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin həm tikindi bazarında, həm dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkətin istehsal etdiyi bütün məhsullara bəyan edim ki, zəmanət verir və Metak reklam deyil, sözün düzünü söylüyor. FABA təşəkkürlər, innovativ üsullarla hazırlanan premium keyfiyyətli yüksək yapışma gücünə və örtücülüyünə malik çöl şəraitinə, günəş şualarına, suya qarşı davamlı, tənəffüs edə bilən, asan tətbiq edilən zərbə və zızılmalara qarşı dözümlüdür. Hər fəsədə də asanlıqla tətbiq edilir və ekoloji təmizdir, ətraf mühitin dostudur. Ən gözəl boya FAB-dır. Edilməyə belə təşəkkürümüzü bildirək. Evini yeniləyənlərə, yeni ailə quranlara şad bir xəbər. Mağaza-mağaza gəzməyə, köhnə mebeli axtarmaq lazım deyil. Artıq Azərbaycanda ən böyük mebel mərkəzi Edilməyə belə sizin ixtiyarınızda. 6 mərtəbə 40 tanınmış firma, 20 min kvadrat sahəsi olan Edilməyə belə mərkəzi minə yaxın yepyeni hər büdcəyə uyğun qonaq, yataq, otaq, yumuşaq gənc otağı, bu cürə mebellər, mətbəx mebelləri sizin ixtiyarınıza təqdim edir. Xoşbəxt ailə Edil mebelilə olar. Qaracaya təşəkkürümüzü bildirək. Qaracadan möhtəşəm bahar kampaniyası başladı. 400 manatlıq alış-veriş edən Qaracada mikser, blender, doğrayıcı və ya elektrik cevzəsi hədiyə. 600 manatlıq alış-veriş edən kəsə isə toster hədiyə. 1000 manatlıq alış-veriş edən kəsə Maxis şirkətinə hədiyə və nəhayət 2000 manatlıq alış-veriş edən mətbəx kombayni hədiyə. Daha nə lazımdır? Cehiz tam düzəldi. Çünki bu Qaracadır. Qaraca, paylaşacağımız çox şey var. Sıradakı sponsorumuz Berlindir. Berlin Alman məhsulları artıq gözünüz aydın olsun. Neçə aydır ki, Bakıda. Hörmətli tamaşaçılar, gördüyünüz kimi hal-hazırda bir çəkiliş heyəti ilə Berlindəyik. Siz elə bildiniz, mən Almaniyadayam. Xeyr, mən Sədərək Ticarət Mərkəzində yerləşən Berlin mağazasındayam. Birbaşa Almaniyadan gələn təmizlik vasitələrini, yuyucu tozları, şampunları, saç maskalarını,
duş gellerini, müxtəlif kremleri məhz Sədrək Ticaret Mərkəzində yerləşən Berlin mağazasından əldə edə bilərsiniz. Nəyə görə Berlin? Bizim mağazamız Almanya'nın Dalle zavodunun rəsmi distribütörüdür. Bizim məhsullar məhz Almanya'dan getirilir. Yeni çeşitlerimizle tanış olmağa tələsin. Qiymətlərimiz toptan satış qiymətləridir. Burada baxım və təmizlik üçün hər şey var. Əsl Alman keyfiyyəti Berlin mağazasında. Keyfiyyətli məktəb ləvazimatlarını Oyal mağazalarından əldə edə bilərsiniz. Oyalda da artıq selfie yarışması başladı. Əziz valideynlər, uşaqlarınız üçün Oyaldan almışsınız çanta, dəftər, qələm. Hansı bir məhsulunu götürürsünüz, ailəlikli bir qəşəng şəkil çəkdirirsiniz, göndərirsiniz Oyalın Instagram səhifəsinə və orada seçiləcək 5 qalib müəyyən olunacaq. Patron tumları. Hər zaman yeniliklərə imza atan Patron şirkəti yenə də alıcıları sevindirir və təəccübləndirir. Azərbaycanda ilk dəfə ən son texnologiya ilə ərsəyə gələn dəniz duzu dadı qabığı duzlanmada ləpənin birbaşa özünün duzlanması ilə hazırlanan 4D Patron tumu artıq satışdadır. Dadı damağınızdan getməyəcək yeni tumları marketlərdən əldə edə bilərsiniz. 4D yəni dəniz duzu dadı daxilində olan tumdur. Təşəkkürümüzü bildirək. Növbəti sponsorumuz HMH Bakıya. Türkiyənin cənnət köşəsi Alanya'da çox münasib şərtlərlə ev sahibi olun. Ayda cəmi 208 dollar ödəməklə ev alın. Dərhal kiraya verin, illik 5000 dollar gəlir əldə edin. Ailəliklə gözəl və səmərəli tətil keçirmək üçün Alanya'ya Emerald'a gəlin. Ailələr üçün sadəcə 500 manat ödəyin. 5 ulduzlu otel komfortunda günəşin və dənizin dadını çıxarın. Türkiyədə, Alanya'da ev sahibi olmaq istəyirsinizsə, 40.000 dollardan başlayan qiymətlərlə, kreditlə ev ala bilərsiniz. Ətraflı məlumat üçün HMH Bakı ofisinə müraciət edin. Avropanın yeni ulduzu olan Yeralux kondisionerləri istehsalında lider markadır. Daxildəki kolb plazma və nano silver və vitamin C filtrləri havanın tərkibində bütün zərərli maddələri məhv edəcək və sizə oksigen iyonları ilə zəngin olan saf və təmiz hava bəxş edəcək. Və bəyan edim ki, sağlam həyat arzusu ilə yaşayanlar Yeralux-u seçir. Siz də Yeralux-u seçin, çünki siz ən yaxşısına, ən keyfiyyətlisinə layiqsiniz. Təşəkkürlər bütün sponsorlarımıza. İşte ben böyle bir akşamda aşık oldum. İşte ben böyle bir akşamda aşık oldum. Aşık oldum, aşık oldum, aşık oldum. Seni gördüğüm zaman güller elinde kurur. Seni gördüğüm zaman hayat sanki son bulur. Gözlerine bakınca dünyalar beni bulur. Lütfen beni bundan sonra bir daha arama. Akdeniz akşamları bir başka Zöhrəxan, ümumiyyətlə, həmişə deyirlər ki, sənətkarları el dolandırar, el saxlayar. Zöhrə Abdullayeva, indi nə qədər, yəni, belə deyək, hədiyələr olub bu? O qədər. Ha? Hədiyələr olub. 10 il, 20 il bundan öncə, yoxsa? Elimə, obama, xalqıma can sağlığı versin. Yəni ki, hər zaman olub. Niyə 20 il bundan öncə? Yəni ki, cavanlıq, mən necə, yenə cavanam da. İndi ondan da yaraşıqlıyam, valla. Şükürov, sizə necə, ümumiyyətlə, hədiyələr? Bilirsiniz, bilirsiniz, ben hediye sevmirəm, ama sağ olsunlar, indi
Olub ümumiyyətlə ədalətin şərəfinə bu belə bir şey? Yox. Olmuyor. Yox, mən yalancı olurum. Yəni doğrudan da bizim xalqımız onsuz da bizə qiymət verir və ondan böyük hədiyyə biz üçün nə ola bilər indi? Maşallah. Kişi olmaz, hədiyyə kişi olmaz, qadın olar. Damla xanıma soracaq onda. Damla xanım, ev, maşın, nə bilim, elə hədiyyələr olub yəqin ki? Yox, olmayıb elə bir şey. Allaha qurban olum, özüm almışam. Qorxmuşsunuz hədiyyəni almağa yoxsa? Qorxmamışam, əslində belə bir təklif olmayıb, belə bir şey olmayıb, yəni rastıma belə bir şey çıxmayıb. Nə etmişsiniz halal? Allaha şükürlər olsun, yəni kimsəyə, bəli, kimsəyə asılı vəziyyətdə deyiləm, kimsəyə de möhtac deyiləm. Amma onu eləmək də pis deyil. Əgər bir sənətçinin uğuruna, bir sənətçinin yaracılığına, ifalarına kimsə hörmət edirsə, qiymət verirsə, ona hansısa bir bağı, evi bağışlayırsə, burada pis nə var ki? Zaur, mən bir söz deyim. Ya, bağı, ev bağışlamayıblar mənə. Sən soruşdun ki, hədiyyə olub. Olub, brilliant üzük, brilliant sırğa, brilliant qolbağ, ad günümdə, yəni qadınlar bayramında. Vallahi burada söhbət elə getdi ki, güya elə mən haram dolanmışam. Bağı da mənə bağışlayıblar, evi də mənə bağışlayıblar. Xeyr, elə deyil. Qadına zinət əşyaları bağışlayarlar. Onu demək istəyirdim. Can, Zöhrə xan, çox sağ olun. Belə də ki, açığı deyək, Zaur, yəni bizim qalmağa evimiz də var, yəni sürməyə avtomobilimiz də var. Amma ondan artıq olsa yaxşı olardı. Ona görə də biz bugün buradayıq. Yadısa gəlir ədalət. Allah qəni qəni rəhmət etsin. İlhamə Quliyeva sizə ad vermişdi. Bizim verilişimizdə. Doğrudan da o ada layiq. Mənə adı cənab prezident verib bir dəfə da, yəni ondan, o addan o tərəfə ad mən görməmişəm və ehtiyac da yoxdur açıq deyim. Yəni deyir, şu aləminin nə bilim nəyi, nə demişdi, yadındadır. Yadındadır. Çox sağ olsunlar, indi hərəsi bir söz deyirdi. Ona baxmayaraq, mən bir dənə... Ədalətin tərifini demək istəyirəm. Teorem deyirlər. Aha, tərifi. Ədalət kimdir? Kimdir ədalət? Ədalət şəxsiyyət. Ədalət əli açıq, kölünü açıq, üzü gülər, dostluğa möhkəm. Mənə belə gəlir ki, şansı gətirən də müğənnidir. Hamı sevir onu. Mahnıları da gözəldir, ifası da gözəldir. Qitənin bu başından o başına toya dəvət eləyirlərsə, deməli nəsə sənət var ki... Ədalət pullu, dedə, onu niyə demirsən? Ədalət belə adam pullu ola bilməz, çünki çox əli açıqdır. Əli açıq adam pullu olur, yaxşı yaşaya bilər. Aha. Ədalət kimi adam dal gününə, onu Allah yetirir. O heç fikirləşməz ki, dal gününə nəsə yığım, nəsə... Yaxşı Zöhrə Abdullayevanın tərifini deyib. Hə, yaxşı deyib. Bir-birinizi tərifləyin. Yox, biz bir-birimizi tərifləmirik. Hər bir kəs... Zöhrə Abdullayeva, yaxşı desin. Zöhrə xan mənim haqqımda dedi, indi mən deməliyim. Hər bir kəs özünə görə kiməsə nisbətən imkanlıdır, kiməsə nisbətən imkanlı deyil. Bu normal bir şeydir. Allah Taala hamını varlı və yaxud hamını kasıb yarada bilməz. Ona görə də varlıları yaradıb və o varlıların hesabına kasıblar dolanır, işləyir, evinə verin, çörək gətirir. O ki qaldı bizim gözəl xanımıza. Mən sizə deyim, həmişə bu belə cavan, həmişə cavanlarla cavan kimi və Lüboy cavana fora verə bilər. Ay, sağ ol. Danışıqda, mədəniyyətdə, geyimdə, əlbəttə. Və Zöhrə xanım oxuyanda, məsəl üçün Ədalət Şükürbəli oxumurdu. Və mən fəxr eləyirəm ki, mən Azərbaycana birinci gün gələndə bu boyda sənətkar məni dost kimi qəbul elədi, dəstək elədi və biz o vaxtdan dostuq. Dostluq uzadı. Bəli, yəni elə belə dostluq yox, yəni ailəvi dostluq və... Verin mikrofon. Necə? Nəvəmin 3 yaşı, 3 yaş yarım idi. Baxdı, baxdı mənə belədi. Joziya, ty na moyu svadbu ne prikhodi. O pərt oldum, dedim. Niyə? Zaçim? Kavo xoçiş? Kto budit peti na tvoyom svadbe? Kim oxusun? Hə, rus dilli uşaqlar. Ədəllət Şükürov. İndi bu birinci sinifə getməlidir, ad günüdür. İndi bizə deyir ki, ədalət gəlməsə kafeyə girmir. Bunun yaxşı, Damlanın tərifini deyək görüm. Vallahi Damlanı indi görmüşəm, mən Damlanı tanımıram, yalan nədir? Heç tanımırdın? Yox, mən yol yoldaşı olmamışam. Yox, tərifini deyəməzsən mi? Yox, deyə bilmərəm. Zaurun tərifini deyək, Zaurun tərifini deyək, yaxşı.
Zahır dostumdur da nə tərif, hamı bilir ki dostum sandı. Bu tərifini de görə, nə tərif necə? Dünən ölürdü, nə xilas elədik səni, axtıra bitir. Açın danışın. Dünən çimdim, ədalət, suya girdim. Özündən danışmır, bax özündən danış. Suya girdim, dünən çimdim, sonra da istilik gəldi. Çox sağ ol Hüseyin bəy, gecə ilə mənim təcili yardım gəldi, apardı, ambulans. Mənə deyən kimi dedim, Marskaya Balezin, yəni o saat bilinir ki, sən dənizdə olmamısan, dənizdə gəzməmisən. Biraz da gəmi bəli, yerləndi, yerləndi səni. O da ola bilər. Dəniz xəstəliyi deyirlər. Efirə çıxanda ümumiyyətlə bütün xəstəlik yaddan çıxır. Valla, yəni Bakıda da olan dədalət. Elə ki, kameranı görürəm, işığı görürəm, hansı bir halım olmasın, keyfim olmasın. Belə bir hav-havanı görəndə başlayıram qəşəng keyflə efirə aparmağa. O da bir istedad. O professionallıqdan irəli gəlir və məsəl üçün heç kim bu qədər bu işığın qarşısına çıxmayan, səhnə görməyən biri var, sənə 500 adam birdən baxır. Bu elə belə deyil. Ona görə də həyəcan keçirmək bu normal bir şeydir. Təbii. Səhnəyə çıxmamışdan qabaq. Amma efirə çıxanda xəstə də olsam sağalıram, onu demək istəyirəm. Gəl qardaş. Efir görsən necə müalicə edir adamı. Vallahi müalicə edir. Ona görə Allah heç bir kəsə efirsiz etməsin. Elədir. Bəzən yəni belə deyər ki, müğənnilər baxırsan ki, efirə çıxa bilmir, çıxmır. Yəni alınmır onda. Gəl ədalət. Gəldim. Efirlərin bəzəyisiz. Həmişə efirlərimizdə oxusun. Ədalət Şükürov. Ay, hardan çıxıb? Ha. Heç ulduz yoxdur Hüseyin bəy burada. Niyə? Ulduzu nə vaxt olur buranın? Biz burada olduq. Elə oldu. Ulduzlar burada da oturublar. Göydə nə lazımdır? Gəlsin ifa. Ədalət Şükürovdan növbəti ikinci mahnı. Çoxu deyəcək Hələ bizdən sonra
karşılara. Kaldı bizimdir, bizimdir, bizimdir. Bu yaşlı ağacın altı bizimdir. Bu yaşlı ağacın altı bizimdir. Bu yaşlı ağacın altı. Azərbaycan Respublikasının əməkdar artisti Ədalət Şirov bayaq sözü gedən ifanı təqdim etdi və gözəl ifa, valla. İnşallah Ədalət, yenə deyirəm, muğam da bir ağız oxusan, o da maraqlı olar. Nə vaxtsa, öyrənsə bir ağız muğam, ne? Muğam mənliyi deyil, qardaş, mən durum yalandan bu saat. Yəni, mənim öz tərzim var və məni, mənim mahlarıma görə çox istəyiblər. Bir, belə de, bir il bundan öncə mənə desəsiz ki, belə aşıq manası oxuyacaq, bu tərzi sonra da inanmazdıq, valla. Aşıq mahnısı deyəndə, aşıq mahnıları yəni tamam başqa bir şeydir. Muğam tamam başqa tamam bir başqa, şeydir. Onu məktəbin yerə bitirəsən və çox təəssüflər olsun ki, bir çoxu muğamı oxuya bilmir. Yəni muğam oxuyur məsələn. Ədalət, şanslı sənə ifaçısınız yoxsa? Əlbəttə, niyə ki mən şan, əlbəttə. Mən çox xoşbəxt insanam. Maşallah, əlimiz, qolumuz, ağlımız, ailəmiz, həyat tərzimiz, ali savadımız, hörmətimiz, izzətimiz, əlbəttə ki, xoşbəxt insanım. Bir müğənni var, deyir, efirə çıxanda məni falan-falan cürə təqdim et, sağdır, kişi xeylağı. Ümumiyyətlə, yaraşır mı? Hansısa kişi ifaçısına ki, aparıcıya belə bir söz desin və onu cürə təqdim etsin. Bilirsiniz, adam var, deyir, mən normal bunu qəbul edirəm. Adam var deyir, məni xahiş edirəm belə elan elə. Amma bir dəfə sən deməmişsən, qardaş. Heç vaxt deməmişəm, ona görə ki, vallahi xalq özü görür nə var, nə yoxdur. Mən durum, ay, yalandan özümü nəsə tərifləyim. Apar dedin ki, bunu məni belə təriflə, belə söylə, ay, bu vigit oğuldur, yo, bu belədir. Yox, artıq zavur yaşdır, o yaş deyil ki, durub belə indi var müğənnilər, mən yenə də deyirəm, var müğənnilər deyir, yox, mən konsertdə birinci oxumalıyam, o birisi deyir, mən konserti bağlamalıyam, o birisi deyir, hə, davalar olur, filan olur. Adam da var, vallahi heç ona ehtiyac da yoxdur, amma mən yenə də deyirəm, adamlar var deyir, yox sən mənə bax belə elan eləməlisən, bu da olmalıdır. Bu yaxşı yani, mən qınamıram onları, onlar özləri bilər, o xəsiyyətdən irəli gəlir, zavur, mən nə deyə bilərəm? Hüseyin bəy, bayaq danışdıq, söhbət etdik ki, ulduz yoxdur Alanyada, sonra ədalət edir, ulduzlar buradadır. Ümumiyyətlə, burada qış olur, qış fəsli olur, qar yağır Alanya, yoxsa? Alanyamız mərkəzi kışın ən soğuk, eksi 1 dərəcə, eksi 2 dərəcə olur, oradan birkaç gün olur, çox fazla olmaz. Qar yağır mı bura? Amma həmən 20 kilometre yukarımızda, 40-50 santim, evet, 40-50 santim kar olur. Çox qısa bir süre sonra inşallah kayak mərkəzimiz də hazır olacaq burada. Devletimizin yetkilileri bu konuda çalışıyorlar. Ben Yıldız'la ilgili söylediğiniz hususta bir de sanatçılarımızla alakalı bir şey söylemek istiyorum. Hakikaten dediğiniz gibi gökte bugün yıldız yok çünkü burada yıldızlar var. Ben Türkiye'de birçok sanatçıyla tanıştım, görüştüm, dünyada birçok insanla tanıştım. İnanın bir Türk olarak Azerbaycanlı sanatçılarımızla gurur duyuyorum. Üçü bir araya geldiği zaman tam bir eğlence kaynağı oluyor. Ben 4-5 gündür o kadar çok eğlendim, o kadar çok güldüm ki hepsi çok sıcakkanlı insanlar, çok iyi insanlar. Ekmeğimizi paylaştık, yedik, birbirimize fıkralar anlattık. Yurt dışına gidince de zaten 3 Türk bir araya geldiğinde hemen bir konu buluyor. İyilik galiba bulaşıcı bir şey. Biz birbirimizi tanıdığımız zaman hemen kaynaşıyoruz sıcakkanlı bir şekilde. Ben kendilerine bu ustalara teşekkür ediyorum. Gurur duyulacak bir şey. Ümumiyyətlə, yatırım edənlərə nə məsləhət görərdiniz? Alınan evləri sadəcə yaşam kimi gəlib 1-2 ay yaşamaq, sonra çıxıb qapını bağlayıb çıxıb getmək evə, öz evlərinə. Yəni bu kimi yoxsa başqa bir nəsə etmək olar? Genəldə misafirlərimiz evi aldıqdan sonra kəndiləri öncə 1-2 ay qalıyorlar, yazın 15 gün, kışın sizlər ömür 1 ildə qala bilərlər. Tabii sürekli kalanlar da var. Amma evlərini kullanmadıkları zaman tıpkı bir otel gibi evlərini kiraya verebiliyorlar eşyalı bir şekilde. Biz kendilerine yardımcı oluyoruz. Hem kiracı buluyoruz hem evinin servisini sağlıyoruz. Böylelikle para da kazanıyorlar. Rakam vermek reklama girmez ise eğer. İki yatak odalı bir evde yıllık 2-3 bin euro para kazanıyor misafirlerimiz. Hem 365 gün yaşayabiliyorlar, hem tatil için gelebiliyorlar,
hem misafirlerini gönderiyorlar, isterlerse kiraya verip para kazanıyorlar. Ama bir şey diyeyim, belki de insanlar var ki onların bir kadar da imkanı yoktu. Mesela 40 bin, 50 bin euroya hansa bir evlere almak buradan. Ama onlar isterler ki gelirler hemen bu evlerde istirahat etsinler. Bir haftalık, 10 günlük olar mı öyle bir şey? Tabii ki biz bir haftadan kısa kiraya vermiyoruz. Bir hafta, 10 gün, 15 gün kalabiliyorlar. Bizim pullar ne kadar eder bir haftalık, 10 günlük? 500 manat, 400 manat falan. Yani 5 kişinin kalacağı bir evi 400 manata kiralayıp rahat bir şekilde tatillerini yapabilirler. Güzel bir şey. Evet. Hürmetli tamaşaçılar, Alanya'da bugünün 5'te 5'inde konaklarımızı görürsünüz. Təqdimata ihtiyaç yoktur. Çünkü her üçü de sevilen müğənnilərimizdir. Birbirinden güzel müğənnilərimizi dəvət etmişik. Dünən də sıra gündür və bundan sonraki günlərdə də kimlər olacaq, baxıb görəcəksiniz. Damladan yenə də növbəti ifa təqdim olunur. Başka yanaştım sana, indi çok alıştım sana. Olmadım senden aşk olan, değiştim çok kısa zaman. Yüreğime yattın yaman. Ne gözlerinde bu sehir, bakışlarım deli. Seninle ben seni sevirem diye sen duyur hiç hissedir mi sen yüreğimi rahmet mi sen bilir mi sen gözlerim eşkinle bağlı alır sevgi baştan al. Sevirem deyesen duyur hiç hissedir misen yüreğimi rahmet misen bilir misen gözlerim eşkinle bağlı alır sevgin baştan alı dünyam bir senle maraklı bilir misen.
Bravo Damla, bravo. Deyir adə, bu elə lirik oxuyur. Abdullayeva. Ver görün mikrofonu. Əsəbləşdi. Lirika xoşlamırsınız? Lirika xoşlayıram. Üzeyir bəyin romanslarını, Tofiq Quliyevin lirik mahnılarını. Bu mahnı, mən mahnı haqqında heç nə deməyəcəm. Amma şux mahnı da oxusun da. Oxu da var biraz. Yaman bunu gözüm çıxdıma salmış. Yox, başa salıram. Gözüm, ne? Gəl səs qoyaq sizi şov aləmin ağ bir çəyi. Xeyr, xeyr, xeyr. İstəmirsiniz? Yox, yox, nə ağ bir çəyi. Başa sal yeni müğənnilərini. Yəni şomala daya. Qulaq as bir dəqiqə. Bunları başa sal. Ümumiyyətcə zövrək. Yox, damla yox, damla indi. Ümumiyyətcə sən görmədin Zaur, amma mən gördüm bugün günorta. Məsəl üçün, cavan bir müğənni Zövrək xanım oyuna necə dostluq eləyirdi. Və Zövrək xanımın cavanlarla böyük dostluğu var. Nigarı deyir, nigarı, bəli, mən balam. Bəli, yəni Damla xanımı doğrudan da tanımadığı üçün səmimi dedi ki, bu normal bir şeydir. Efrə baxmış ki, Zövrək xanım. Amma ona baxmayaraq, mən əminəm ki, dost olmaq üçün gərək yola çıxasan, biz də yola çıxmışıq, başqa cür ola da bilməz. Olmursuz ağa bir çəyi. Olmursuz ağa bir çəyi. Nə ağ bir şey sənə daşdı? Hə? Mənim özümə ağ bir şey lazım. Yox, hər şey belə, nə bilim, bir tər reaksiya verir hər şeyə. Ara qızışdırma, damla, inanmama. Bu ara qızışdırma. Məsələn, o gün, ikinci gün gələndə, birinci gün yox, ikinci gün gələndə, orada oturmuşdu restoranda, deyirsən ki, bu müğənnilərin, gənclər özlərini yaxşı aparmırlar, belə bir şikayət edirdin. Yəni, aha. Hamısı mənə çox istəyir, mən onlardan şikayət edirdim. Ara qızışdırma. Elə dedim, valla. Yox. Hamısı qabiliyyətlidir. Zaur, yenə də başlayırsan. Yox, heç nə başlamam. Yenə də başlayırsan. Sadəcə biraz intellektual mədəniyyətləri olmalıdır. Gördün, gəldim məsələn. Kitab oxumurlar, kitab oxusalar. Yəni özlərini apara bilmirlər bəzi. Yox, aparırlar. Bəs nə? Kitab oxusalar dünya görüşləri olar. Axırı dəvə nə kitab oxumusunuz Zöhrə Abdullayeva? Sağ olayı vallahi. Sonuncu dəfə. Sən məndən soruş Dreiseri, Balzaki, Hugo'nu. Gidim öpəsəni. Rabindranat Tagoru, Mapasan. Ya Mapasanı oxuyarsan. Elə biz də bilmirik. Zəfər Cabbarlını, Müşfiqi, Hüseyin Cavidi. Sən məndən soruş ki, nə bunları axırıncı dəfə. Mən hər dəfə kitab oxuyuram. Çingiz Abdullayevi. Amma mən elə gəl kitab oxumaqla deyil. Yox, kitab oxumaqlandır. Kitab oxumasaydı, sən indi gedək Mapasanın adını çəkməsəydin, Zöhrə xanım belə reaksiya verməzdi. Vəssalam. Hüseyin bəy, çox sağ olun ki, bizi dəvət etdiniz və biz neçə günlərdir ki, buradayıq və hələ ki də səyahətlərimiz olacaq, gəzintilərimiz olacaq və bu dəvətə görə təşəkkürümüzü bildiririk. Yəni, kollektivimiz adından, 5-5 adından, Xəzər Televiziyasının rəhbərliyi adından. Biz təşəkkür ediyoruz sizə. Ben az öncə hediyeləşməkdən, hediyədən bahsedildik. Küçük bir şey anlatayım. İmam-ı Azam Hazretleri dinimizin büyüklerindendir. Kendisi Müslümanlara sadaka verir. Komşusu olan Hristiyanlara da hediye verilmiş. Onun için biz Türklerde hediyeleşmek güzeldir. Ama ben sadece buradaki misafirlerimize küçük bir hediye versem Azerbaycan'daki kardeşlerimize haksızlık olur. Beşte beşten biz seyrettik, ev almak istiyoruz diyen herkese, bizim projelerimizden Toroslar İnşaat'tan ev alan herkese mutfağındaki alçı parça beyaz eşyayı biz kendilerine hediye ediyoruz. Güle güle kullansınlar. Ayrıca katıldığınız için de çok teşekkür ediyoruz sizlere. Eşit duymadım, ben de hediye verirsiniz. Altı parça beyaz eşya, buzdolabı, çamaşır makinesi, bulaşık makinesi gibi beyaz eşyaları bizden kendilerine hediye olsun efendim. Neyse parası ola bunlar onu başlığa? Burada ev alsalar. Ha, elə bildim Bakıya Zöhrə xanıma soyduzu verirsiniz. Ya bütün Bakıya beyaz eşya vermemiz mümkün değil. Şimdi ben ya demişim, ben buradan ev alacağım. Hökmə. Yani o parçaları bana bedava da özlerine Damla, hediye koyacağım. Damla, azıqa sonda hərəkətli mahnı vereceğim. Sənə imkan vereceğim, oxuyarsan. Yaxşı, hazırlaş, gəl. Gəl görüm Zöhrə xanım. Növbəti ifa yenə də gəlsin Zöhrə xanım. Sonda Damla oxuyacaq, inşallah. Kimisen gendirire dinmeyirsen ay maralı incimisen gendirire dinmeyirsen söyle ne için incimisen danışmırsan dinmeyirsen söyle ne için incimisen danışmırsan dinmeyirsen
bilirsin. Kadın ben ağlım, güzel maralım, dinmirsen, gülmürsen. Kadın ağlım, güzel maralım, dinmirsen, gülmürsen. İndirmeni, güldürmeni, gel ay gülüm, sevindirmeni. Yürekten ay gülüm sevindir beni, sevindir, sevindir, sevindir beni. Ah yürekten ay gülüm sevindir beni. Gül güldür beni, din dindir beni. Gül ay sevgilim, din dindir beni, sevindir beni. Mehtacım özüne sevgilim, sevgilim. Mehtacım sözüne sevgilim. Sevgilim, sevgilim, mehtacım, üzüne sevgilim, mehtacım, üzüne sevgilim. Sevgilim, mehtacım, özüne sevgilim.
Təşəkkürümüzü bildirək sponsorlarımıza. Bizim baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir fəaliyyət göstərir. Keyfiyyəti ilə xalqımızın rəğbətini qazanan Metak plastik borular Alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiyada, Qazaxıstanda, bir çox MDB ölkələrinin həm tikinti bazarında, həm dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkətin istehsal etdiyi bütün məhsullara bəyan edim ki, əli zəmanət verir və Metak reklam deyil, sözün düzünü söylüyor. FABA təşəkkürlər, innovativ üsullarla hazırlanan premium keyfiyyətli yüksək yapışma gücünə və örtücülüyünə malik çöl şəraitinə, günəş şüalarına, suya qarşı davamlı, tənəffüs edə bilən, asan tətbiq edilən zərbə və zızılmalara qarşı dözümlüdür. Hər fəsədə də asanlıqla tətbiq edilir və ekoloji təmizdir, ətraf mühitin dostudur. Ən gözəl boya FAB-dır. Edilməyə belə təşəkkürümüzü bildirək. Evini yeniləyənlərə, yeni ailə quranlara şad bir xəbər. Mağaza-mağaza gəzməyə, köhnə mebel axtarmaq lazım deyil. Artıq Azərbaycanda ən böyük mebel mərkəzi Edilməyə belə sizin ixtiyarınızda. 6 mərtəbə 40 tanınmış firma, 20.000 kvadrat sahəsi olan Edilməyə belə mərkəzi minə yaxın yepyeni hər büdcəyə uyğun qonaq, yataq, otaq, yumuşaq gənc otağı, bu cürə mebellər, mətbəx mebelləri sizin ixtiyarınıza təqdim edir. Xoşbəxt ailə Edil mebelilə olar. Qaracaya təşəkkürümüzü bildirək. Qaracadan möhtəşəm bahar kampaniyası başladı. 400 manatlıq alış-veriş edən Qaracada mikser, blender, doğrayıcı və ya elektrik cevzəsi hədiyə. 600 manatlıq alış-veriş edən kəsə isə toster hədiyə. 1000 manatlıq alış-veriş edən kəsə Maxis şirkətinə hədiyə və nəhayət 2000 manatlıq alış-veriş edən mətbəx kombayni hədiyə. Daha nə lazımdır? Cehiz tam düzəldi. Çünki bu Qaracadır. Qaraca. Paylaşacağımız çox şey var. Berlinə təşəkkürümüzü bildirək. Alman məhsulları üçün artıq Almaniyaya getmək lazım gəlməyəcək. Çünki Berlin artıq Bakıdadır. Berlin Alman mallarının toptan və pərakəndə satış mərkəzi Almaniyanın Dali zavodunun rəsmi distribütordur. Burada satılan bütün məhsullar Almaniyada istehsal olunur. Əsl Alman brendləri, şampunlar, saç maskaları, balıq kürsü, qızıl tərkibli üz kremləri, keçi südündən olan kosmetik vasitələr, ətirli losyonlar, uşaq şampunlar və kremlər, əl kremləri, dünyaca məşhur Dali markalı yuyucu tozları rahatlıqla əldə edə biləcəksiniz. Keyfiyyət və ucuz qiymət qadınlar üçün çox vacibdir. Berlində saçlarınıza və vücudunuza qulluq üçün hər şey var. Elmlər Akademiyası metrosu yaxınlığında Əbdürrəhim bəy Haqverdiyev 60 ünvanında Berlin mağazasının yeni bir şəbəkəsi, yeni bir filialı açıldı. Gözünüz aydın olsun. Ünvan Sədərək Ticarət Mərkəzi Korpus 41. Təşəkkürlər Berlinə. Keyfiyyətli məktəb ləvazimatlarını Oyal mağazalarından əldə edə bilərsiniz. Oyalda da artıq selfie yarışması başladı. Əziz valideynlər, uşaqlarınız üçün Oyaldan almışsınız çanta, dəftər, qələm. Hansı bir məhsulunu götürürsünüz, ailəliklə bir qəşəng şəkil çəkdirirsiniz, göndərirsiniz Oyalın Instagram səhifəsinə və orada seçiləcək 5 qalib müəyyən olunacaq. Patron tubları. Hər zaman yeniliklərə imza atan Patron şirkəti yenə də alıcıları sevindirir və təəccübləndirir. Azərbaycanda ilk dəfə ən son texnologiya ilə ərsəyə gələn dəniz duzu dadı qabığı duzlanmada ləpənin birbaşa özünün duzlanması ilə hazırlanan 4D Patron tumu artıq satışdadır. Dadı damağınızdan getməyəcək yeni tumları marketlərdən əldə edə bilərsiniz. 4D yəni dəniz duzu dadı daxilində olan tumdur. Təşəkkürümüzü bildirək, növbəti sponsorumuz HMH Bakıya. Türkiyənin cənnət köşəsi Alanya'da çox münasib şərtlərlə ev sahibi olun. Ayda cəmi 208 dollar ödəməklə ev alın. Dərhal kirayə verin, illik 5000 dollar gəlir əldə edin. Ailəliklə gözəl və səmərəli tətil keçirmək üçün Alanya'ya Emerald'a gəlin. Ailələr üçün sadəcə 500 manat ödəyin. 5 ulduzlu otel komfortunda günəşin və dənizin dadını çıxarın. Türkiyədə, Alanya'da ev sahibi olmaq istəyirsinizsə, 40.000 dollardan başlayan qiymətlərlə, kreditlə ev ala bilərsiniz. Ətraflı məlumat üçün HMH Bakı ofisinə müraciət edin. Avropanın yeni ulduzu olan Yeralux kondisionerləri istehsalında lider markadır. Daxildəki kol plazma və nano silver və vitamin C filtrləri havanın tərkibində bütün zərərli maddələri məhv edəcək və sizə oksigen iyonları ilə zəngin olan saf və təmiz hava bəxş edəcək. Və bəyan edim ki, sağlam həyat arzusu ilə yaşayanlar Yeralux-u seçir. Siz də Yeralux-u seçin, çünki siz ən yaxşısına, ən keyfiyyətlisinə layiqsiniz. Təşəkkürlər bütün sponsorlarımıza. Çox sağ olun Zöhrə xanım. Damla xanım əyləşməyin, siz əyləşin xahiş edərdik. Damla xanımdan sonda bir ifa. Daha bir 5-də 5 proqramının sonuna gəlib çatdıq. Hüseyin bəy, çox sağ olun. Hələ ki, səyahətimiz olacaq sabahda. Gözəl yerləri gəzəcəyik və 5-də 5 heyətinə təşəkkürümüzü bildirək bu yerdə.
Elmir qardaş başda olmaqla rejissorumuz çox sağ olsun, Nəzakət xanım redaktorumuz və çəkiliş qrupu operatorlarımız çox sağ olun, səs rejissorumuz çox sağ olun, Seymur çox sağ ol, Davud çox sağ ol, Ramin çox sağ ol, qardaşların adı necə? Vüsal, sən də çox sağ ol qardaş. Daha bir 5-də 5 proqramı buradaca yekunlaşır. Alanya'da belə bir məkanda inşallah sabah da yenə də elə burada görüşmək ümidi ilə deyirəm. Delonda salamat qalın. Give me the air.